Novruz adət-ənənələri ilk dəfə məhz bu filmdə təsvir olunmuşdu. Senzuradan keçməyən, sonluğu dəyişdirilən, bayram ərəfəsində ən çox izlədiyimiz film olan Dəli Kür filmi haqqında sizə danışacağım. Film İsmail Şıxlı'nın eyni adlı romanın əsasında 1969-cu ildə lentə alınıb. Filmdə görkəmli sənətkarlarımız rol alıb. Ələddin Abbasov, Məlik Dadaşov, Leyla Bədirbəyli kimi görkəmli sənətkarlar məsələ bu filmdə oynayıb. Zeyfira Sadıqovan filmdə isə ilk kişidir. O, çayda paltar yuma səhnəsinə görə bəlkə xəstələnir. Hətta at səhnəsinə görə yıxılıb zədə alır. Filmdə ən ziddiyyətli və ən çox danışılan obraz isə Cahandar Ağa obrazıdır. Mətdiyin oğlu, az qalmış ki, o dünyalıq olasan, nə söhbət bazlıqdır? O ki, qaldı sənin o məktəbinə, bizim uşaqlarımız oxumasa da olar. Gedək. Real həyatda evli qadın deyil də, nişanlı qadını qaçırdı. Filmdə ən qalmaqallı səhnələrdən biri isə mollaxana səhnəsidir. Mollaların rəqsi böyük ajartaj doğurur. Novruzun adət-ənənələri olan papaq atdı və digər kimi maraqlı adətləri məhz ilk dəfə bu filmdə təsvir olunub. Filmin bəzi səhnələri senzuradan keçmir. Hətta deyərim ki, tənqid olunur. Senzuradan keçməyən səhnə isə filmin sonluğu olur. Moskva tərəfindən icazə alınmadığına görə filmin sonluğu bəsit bitir. Əslində filmin sonunda Cahandar ağanı Rus öldürür. Onun malı mülkün mənsəbinə görə Rusu qamçılayır və onu Rus tərəfindən öldürülür. Amma Moskva buna icazə vermir. Deyir ki, Azərbaycanlı Rusu və Rus da Azərbaycanlıya qarşı bu hərəkət edə bilməz. Və filmin sonu dəyişilir. Cahandar ağanı arvadını qaçırtdığına görə Allahyar tərəfindən qətlə yetirilir.